Dövlət İmtahan Mərkəzi martın 1-də Bakı, Şirvan şəhərləri və Naxçıvan Muxtar Respublikasında yerləşən ümumi təhsil müəssisələrinin 9-cu sinif şagirdləri üçün keçirilən buraxılış imtahanının 1-ci mərhələsinin nəticələrini elan edib. İmtahanda iştirak etmiş şagirdlər mərkəzin internet saytına daxil olaraq iş nömrəsi və şəxsiyyəti təsdiq edən sənədin nömrəsindən istifadə etməklə öz imtahan nəticələri, cavab vərəqinin qrafik təsviri, qapalı tipli tapşırıqların doğru cavabları, həmçinin hər bir açıq tipli tapşırıq üzrə qiymətləndirmə meyarları ilə tanış ola bilərlər. Şagirdlər imtahan nəticələri haqqında məlumatı həmçinin mobil operatorlar vasitəsilə iş nömrəsini 7727 nömrəsinə göndərməklə də əldə edə bilərlər. Qeyd edək ki, buraxılış imtahanının 1-ci mərhələsində şagirdlərə ana dili fənnindən 10 açıq və 10 qapalı, riyaziyyat fənnindən 10 açıq, xarici dil fənnindən isə 9 qapalı və 6 açıq tipli tapşırıq olmaqla ümumilikdə 45 tapşırıq təqdim olunur. Bu mərhələdə fənlərin hər bir üzrə toplanıla biləcək maksimal bal 30-dur. Yazı işləri, yəni açıq tipli tapşırıqların cavabları mart ayının 15-inə qədər olan müddətdə Dövlət İmtahan Mərkəzinin və onun regional bölmələrində, ekspertiza zallarında, kompüter arxasında markerlər tərəfindən yoxlanılıbdır. Bundan sonra isə ölkədə keçirilən sosial izolyasiya tədbirlərinə uyğun olaraq yoxlama prosesi onlayn şəkildə həyata keçirilibdir. Hər marker yoxlama prosesinə öz evindən qoşularaq proqramın onun kompüterinə təsadüfi göndərdiyi işləri yoxlayıbdır.